Salam, hər vaxtınız xeyir olsun. Müslüman ölkələrə, müslüman xalqlara, Azərbaycanın və Türkiyənin, hətta Ukraynan. Çünki onlar da bizim millətimizdir, Azərbaycan milləti var orada. Onlar da bizim ölkəmizdir, millətimizdir. Dostlar, bir neçə gün bundan öncə Xocalı toyluğumun 30 il çəkməyinə baxmayaraq, Xocalı toyluğumunu bir kədəllə andıq. Fevral ayının 15-ni martınə keçən gecə Rus Ordusi və rus daşğınları tərəfindən törədilən bir ağır bir soyqırım idi. Bu ordunun da başında duran hər bir insana məlumdur, hər bir ölkəyə məlumdur ki, Qarabaşov idi. Qarabaşov bu günləri belə cəzasını almadan yaşayır. həyatda yaşayır görəsən amma üzümə tut demək istəyirəm Qarabaşov. Sən bu həyatda cəzanı almadan yaşaya bilərsən, amma o dünyada Allah təala sənin cəzanı verəcək. Allah təala səni yerin altında öz mələkləri ilə birlikdə sənin Cədanə verildə. Tam müsəlman ölkətindən, müsəlman xalqına törətdiyi bu soyqırımlara görə o dünyada Allahdan cəzan alatsın. Allah səni boş qoymayacaq. Çünki Allah Taala müsəlman ölkələrini sevir və müsəlman ölkələrinə, müsəlman xalqlarına ağribəyalardan qoruyur və onlara incidən ölkələrdə, onlara əziyyət verməçilərdə cəzalandırır. Və 1990-cı il yanvar ayının 19-dən 20-nə keçən gecə, 20 yanvarda törədilən 20 yanvar soyqırımını bu günləri Bir neçə övürdən də başında Qarabaşov gəndirürdüyüm yoxdur, bir hadisətin başında. Bu gün onun təkrarını Vladimir Putin 2022-ci ildə Ukrayna ölkəsində törətdi. Mən üzrümü tutub deyirəm Vladimir Putinə. Azərbaycan 44 günə müharibətə oldu. 44 günə müharibə bütün dünya bir imtahan oldu. Hər bir ölkənin müharibət olur, amma 44 gün olmur. 3 ay da olur, 5 ay da olur, 1 il də keçir həlb bir ölkədə amma 44 gün bir imtihan oldu, bir rekord oldu. Çinox rekordlar kitabına düşdü bir ayda 44 gün müharibə bütün dünya. Və bu müharibədə sən Azərbaycanın prezidentinə və Azərbaycanın hökumətinə qərar verdin ki, müharibəni saxla. Qan tökülməsini istək olmasın. Yəni qanlar tökülməsin, insanlar qırılmasın. Sən Azərbaycana əstof verirsən ki, müharibəni saxla 44 gün müharibəni, amma sən özün qan tökib Haxdən də qalıb, Uxayna ölkətinə öz ordunu yerdirsən. Allahdan qorxmursan. Kəliş özündən güclülərlə döyüş. Putin, mən söylədim sənə də. Qol gücünə baxma. Sən orduna, sən əskərinə, sən tankına, topuna, raketinə güvənə bilərsən. Amma Allah bir bəla göndərsəsə sən onu onunla, onunla qutara bilməzsən. Allahın bəlasından, Allahın qəzəbindən qutara bilməzsən. Kəliş özündən güclü ölkələrlə döyüş, hərbiylərlə yox. Çox müddətə qədər göstərmə. Güclürlərə göstər. Sözüm bura qədərdir. Allah uqray ölkətini ağrı baylardan qorusun. Müslüman ölkələrə, müslüman xalqlara, Azərbaycan və türk xalqları müslüman ölkələrinin, müslüman hökumətinin, müslüman xalqının yanındadır. Bunu bilsinlər. Rusudan nəhliyət deyirik. Bu əməlinə görə Rus bizə nəhliyət edirik. Rus çünki çox qanlar tövədir, qanlara axıdır. İtaliyan etdiyi soyqırım məni yanda heçnədir. Azərbaycana törədir, başqa ölkələrə törədir, hamısı Rusiyadır. Ona görə də Allah belanı da verəcək, Rus. Çələş özündən güclülərlə, döyüşdəyəflə yox.